Ermənistan qarşısına silahlanma proqramı qoyub, yəni yenidən öz ordusunu silahlandırmağa hazırlaşır. Bu fikirləri Azərbaycan Müdafiə Nazirliyinin keçmiş əməkdaşı, hərbi ekspert Azad İsazadə yerli mediaya açıqlamasında deyib. İrəvan kosmosa Sputnik buraxır. Bu Sputnikin Ermənistan sərhədlərinə nəzarətdə kömək olacağı vurgulanır. Sonra isə Ermənistan Müdafiə Nazirliyinin əməkdaşları Hindistana yola düşür. Bu ölkə Ermənistana yeni nəsil dronlarını sata biləcəyini bildirir. Bu barədə isə Hindistan mediası yazıb. Bəs görəsən, İrəvan nə etməyə çalışır? 44 günlük müharibədəki taktikamızı yada salaq. Görünür, ermənilər Azərbaycanın təcrübəsini tətbiq edirlər. Qarabağ uğrunda gedən döyüşlərdə bizim dronlar sputniklərimizlə vəhdət halında çalışırdı. Bu taktika ermənilərin hərbi gücünü 44 günə yox etdi. Hazırda onlar yenidən ordu yaratmağa və silahlanmağa çalışır. Biz anlamalıyıq ki, hətta sülh sazişi imzalanarsa, hətta dövlətlərimiz arasında sərhədlərin demarkasiyası baş versə belə, gələcəkdə Ermənistanın Azərbaycana qarşı işğal planlarına yenidən qayıtmayacağına zəmanət yoxdur. Ermənistanda hərbi quruculuq cəhətlərini daim izləmək lazım gələcək və müvafiq olaraq bu ölkənin silahlı qüvvələrində hər hansı istiqamət inkişaf etdikdə biz hərəkətə keçməliyik deyə o qeyd edib.